İndi isə keçid alacağıq texnoloji aləmindən olan yeniliklərə. Çox maraqlı bir tətbiq var artıq platformalarda. Onun adı belə gedir. All your chats in one app. Yəni bütün sənin chatların bir tətbiqdə olacaq, bir application-da. Söhbət nədən gedir? Messenger, Facebook Messengeri, Viber, WhatsApp. Hamısı bir tətbiqdə olacaq. Ola bilər ki, siz ayrı-ayrıqda istifadə edirsiniz onları. Açacaqsan bu proqramı, bu tətbiqi və üçündə də sənə hansı mesajlar gəlir, görəcəksən və cavab verə biləcəksən. Çox maraqlı məncə. Yaxşı bir tətbiqdir. Bundan sonra hamısının üçünü birlikdə cəmləyib, hamıyla yaxşı ünsiyyət qura bilərsiniz. Bəli. Əziz dostlar, siz də Tele Səhərdə Texno Səhəri izləyin. Deyirəm ki, 21-ci əsrdə texnologiyaya ayaq uydurmaq çox çətin məsələdir. Bugün texnologiya aləmində hansı yeniliklərin baş verdiyindən xəbərdar olmaq istəyirsinizsə, Texno Səhəri izləyin. Efirdəyik, sabahınız xeyir. Yeni AirPods 3 qulaqlıqları təqdim olunub, belə ki, bu naqilsiz qulaqlıqlar əvvəlki versiyanın xüsusi özəlliklərini özündə saxlamaqla bərabər, eyni zamanda göz oxşayan dizayn ilə də fərqlənir. Digər bir fərqli məqam isə ondan ibarətdir ki, bu qulaqlıqlar əvvəlki ilə müqayisədə daha çox enerji saxlaya bilir. Xarici görünüşcə AirPods 3 modeli AirPods Pro-ya bənzəyir. Onların gövdə formaları da bir qədər oxşardı. Əvvəlki modellərlə müqayisədə AirPods 3 daha qısa ölçülü aşağı hissəyə sahibdir. Buna əlavə olaraq yeni qulaqlıqlarda idarə etmə sistemi də fərqlidir. Belə ki, istifadəçi qulaqlıqların qısa ölçülü aşağı hissələrinə toxunmaqla idarə etməni reallaşdıracaq. AirPods 3 tərdən və sudan qorunma standartlarına sahibdir. Qulaqlıq Spatial Audio adlı məkan səsi funksiyasını da əldə edir. Sözü gedən funksiya 3 ölçülü virtual məkanda həcmli səslənmə effektini yaradır. Bundan əlavə olaraq AirPods 3-də reallaşdırılmış daha bir yenilik ondan ibarətdir ki, o, hər bir konkret istifadəçi üçün səsin səslənmə tərzinə adaptasiya edən Adaptive EQ texnologiyasının dəstəyini əldə edib. Apple bildirib ki, FaceTime vasitəsilə ünsiyyət zamanı səsin ötürülmə keyfiyyəti daha da yaxşılaşdırılıb. Yeni naqilsiz qulaqlıqlar 6 saat ərzində çalışa bilir. Şarj keysini nəzərə almaqla bu göstərici 30 saata yüksəlir. Bununla yanaşı AirPods 3-ün şarj keysi naqilsiz MagSafe şarj texnologiyasının dəstəyini də əldə edib. Qulaqlıqlar yeni növ mikrofonlarla təchiz olunsalar da AirPods Pro kimi ətraf səs-küyün aktiv boğulması funksiyasına sahib deyillər. Satış qiyməti isə 179 dollardır. Facebook istifadəçiləri diqqətli olsunlar. Əslində, Facebookun istifadəçi məlumatlarını toplamasından xəbərdar idik. Bu, bizi təəccübləndirmir. Amma sən demə, Facebook istifadəçinin hərəkətlərini də izləyirmiş. Facebookun istifadəçi məlumatlarını yığması faktı artıq heç kimi təəccübləndirmir. Lakin kiber təhlükəsizlik üzrə mütəxəssislər sosial şəbəkə ilə bağlı yeni maraqlı fakt aşkar ediblər. Belə ki, məlum olub ki, Facebook tətbiqi istifadəçinin hərəkətlərini izləyir və bunu heç bir üsulla deaktiv etmək mümkün deyil. Mütəxəssislərin fikrincə, Facebook tətbiqi mütəmadi şəkildə smartfonun akselerometr məlumatlarını yığır. Tətbiqə hətta geolokasiya məlumatlarının yığılması qadağan edilsə də, o istifadəçinin yerləşdiyi yeri təyin edə biləcək. Facebookdan başqa Instagram və WhatsApp-da da akselometr məlumatlarını yığırlar, lakin sadəcə WhatsApp-da bu imkanı deaktiv etmək mümkündür. Digər tətbiqlər isə istifadəçinin də xəbəri olmadan onun yerləşdiyi yeri təyin edə bilirlər. Bundan əlavə olaraq tətbiqlər mobil cihazların böyük olmayan vibrasiyalarına əsaslanaraq istifadəçinin nəbzini də ölçə bilirlər. Müqayisə üçün mütəxəssislər TikTok, Telegram və Signal kimi tətbiqləri də analiz ediblər. Məlum olub ki, onlardan heç bir akselometr məlumatlarını yığmır. Qeyd edək ki, eyni problem həm Android, həm də iOS-da müşahidə edilir.